Yəni Azərbaycan tərəfi öz baxışlarını bölüşəcəkdir. Cənab prezident tərəfindən də qeyd edildiyi kimi Azərbaycanın artıq Qarabağ problemi yoxdur. Azərbaycan öz ərazi bütövlüyünü, suverenliyini təmin etmişdir beynəlxalq hüququn norm və prinsipləri əsasında və Azərbaycanın baxışından ibarətdir ki, Cənubi Qafqaz regionunda davamlı sülh və əminəmanlıq təmin olunmalıdır. Yəni Azərbaycan bu niyyətin daşıyıcısıdır və məhz bu məqsədlə də sülh müqaviləsi üzrə prinsipləri, sülh müqaviləsinin mətnini də yazan və təqdim edən məhz Azərbaycan Respublikasıdır. Və bu niyyətləri və baxışları Azərbaycan Respublikası təqdim edəcəkdir. Amma təəssür olsun ki, regionumuzda militarizasiya siyasəti həyata keçirən, silah yarışmasına rəvac verən və regionda yeni ayrıcı və bölücü xətlərin yaradılmasına cəhd göstərən və Cənubi Qafqaz regionu xaricində olan geosiyasi intriqaları Cənubi Qafqaz regionuna daşımaq istəyən belə bir qüvvələr var. Ermənistanla Azərbaycan arasındakı olan sərhəddi məhz sərhəd deyil və bunu konfrontasiya xətti kimi inkişaf etdirməyə çalışan müəyyən qüvvələr vardır ki, bunlara təsir doğrucu haldır. Biz düşünürük ki və gözləyirik ki, Ermənistan bu dəfə əvvəlki illərin səhvini təkrarlamayacaq, regionda davamlı sülhə xidmət edəcək bir siyasət yürüdəcəkdir. Yəni Azərbaycanın niyyəti bundan ibarətdir və Azərbaycan bundan sonra da təkcə Cənubi Qafqaz regionu ilə məhdudlaşan deyil, daha böyük bir anlamda. Yəni bu xarici siyasət strategiyasının yeni çaralarını cənab prezident inaqurasiya nitqində söyləmişdir ki, Azərbaycanın çox böyük potensialı vardır və Azərbaycanın çox böyük soft diplomatiya bir potensialı vardır ki, dünya miqyasındakı gedən proseslərə öz töhfəsini verir. COP29 elə bunun bariz nümunələrindən biridir. 2026-cı ildə Azərbaycan Dünya Urban Samitinə ev sahibliyi edəcəkdir. Yəni artıq Azərbaycan Cənubi Qafqaz regionunun çərçivələrində məhdudlaşan bir ölkə deyil, dünyanın pozitiv gündəliyinə əsaslı şəkildə töhfə verən bir ölkədir.